Şəkil ardıcıllıqlar mövzularının mövzusuna aid olan test nümunələrində əsasən ardıcıllığın hədləri arasında olan fiqurların yer dəyişməsinə, onların çevrilməsinə, sağ dəqrəb və ya sağ dəqrəb məsi istiqamətində hərəkətinə diqqət eləməliyik. Elə bu sualda da fikir versək görərik ki, sual işarəsi birinci bir nömrəli fiqurun yerinə qoyulub. Burada daha məqsədə uyğun olan odur ki, biz sağdan sola doğru əməliyyatımızı yerinə yetirək. Fikir versək, həm pilyus işarəsi, həm də kvadrat fiquru. 6 nömrəli fiqurdan 1 nömrəli fiqura çatana qədər hər biri sağ dəqrəbinin əksi istiqamətində hərəkət edir. Yəni, fiqur hər bir fiqurda hərəkətini davam etdirərkən fikir versək, buradan bura keçərsən sağ dəqrəbi əksi istiqamətində bir xana, buradan bura keçərsən yenə bir xana, yenə bir xana, burada da bir xana hərəkət edib. Deməli, 2 nömrəli fiqurdan 1 nömrəli fiqura gəldikdə yenə bir xana hərəkət edib bu mövqeyə çatmalıdır. A, bir də D variantı, bir də həmçinin Y variantında plus həmin mövqeydədir. Ona görə B və C variantlarını silirik. Kvadrata nəzər saldıqda isə yenə eyni qaydada kvadratın da sağ dəqrəmin əksi istiqamətində bir addım hərəkət etdiyini görürük. Eyni zamanda kvadrat sağ dəqrəbin əksi istiqamətində bir addım yerini dəyişsə, gəlib Y variantındakı mövqedə dayanmış olacaq. Ona görə testin düzgün cavabı Y variantıdır. Həmçinin bu misala daha fərqli bir yöndən də yanaşmaq olar. Fikir versək, ilk 3 fiqurun sonrakı 3 fiqura simmetrik olaraq yerləşdiyini də nəzər sala bilərik. Fikir versək, 3 nömrəli fiqur 4 nömrəli fiqurla simmetrikdir, yəni güzgü əksidir. 2 nömrəli fiqurdan 5 nömrəli fiqur bir-birinin güzgü əksidir. Ona görə də biz 6 nömrəli fiqura simmetrik olan bir fiqur tapmalıyıq. Həmin cavab da yenə Y variantında göstərilib.